Salam aziz talebeler, her birinizi hoş gördük. Ben Ramide Seferli. Bugün sizlerle informatikadan növbəti dərsimizlə davam edirik. Bugünkü dərsimiz qarışıq test izahları olacaq. Həmin test izahlarına diqqətlə baxmalıyıq. Niyə? Çünki imtahanlarda qarşımıza çıxa bilər. Baxaq birinci suala. Birinci sual hesablama ilə bağlıdır. Biz həmin bu verilmiş ifadəni bayta çevirməliyik. Bayta çevirmək üçün hamısını eyni vahidə gətirib toplamalıyıq. Deməli, əvvəlcə baxırıq 2 kilobayt. 2 kilobayt, kilobaytdan bayta keçmək üçün içini vurmalıyıq 2 üstü 10-a. Üzərinə gəlirik 28 bayt. Üzərinə gəlirik 133 bayt. Üzərinə isə gəlirik 800 bit. Biti də bayta çevirmək üçün 8-ə bölmək lazımdır. 800-ü 8-ə bölərik, bizə verər 100 bayt. Burada isə 2 üstü 10, 1024-dür. İçini vursa 2048, üzərinə gəlirik 28-ə, bu bizə verir 2076, üzərinə 133 gəlsək 9, üzərinə də 100 gəlsək bizə verəcək 2309. 2309 hansı variantdadır? D variantı doğru cavabımız. Baxaq növbəti sualımıza. Növbəti sualımızda bizə deyir ki, gigabaytın 16-da bir hissəsindən ibarət məlumat neçə kilobaytdır? Əvvəlcə biz bilməliyik ki, 1 gigabayt 220 kilobayta bərabərdir. Bunun 16-da bir hissəsi deyirsə, 16-da 1-ə vurmalıyıq. Burada isə yazırıq, 220 vurulsun, 1 bölünsün, 16-nın yerinə 4 yazaraq. Bunları ixtisar aparsam, cavabım olacaq, 216. 216 C variantı doğru cavabdır. Baxaq növbəti suala. Növbəti sualda əsas anlayışlara aid bir sualdır. Növbəti sualda deyir ki, printerin çap sürəti saniyədə 2 kilobaytdır. Kənardan yazırıq, deməli, 1 saniyədə 2 kilobayt. Sonra isə deyir ki, hər vərəqdə 32 simvol, 48 sətir və 60 vərəqin çapı üçün nə qədər vaxt lazımdır. Biz bilirik ki, həcmi hesablamaq üçün sətir sayını simvola vururuq, səhifəyə vururuq və koda vururuq. İndi həcmi hesablamalıyıq. Həcm bərabərdir 32 vurulsun 48 vurulsun 60 və kod bizdə verilmir, verilmədiyinə görə biz ASCII kimi qəbul edirik. ASCII-də isə hər simvol 1 baytdır. Bunu hesablasaq 2 üstü 5 şəklində yazaram. 48-i 3 vurulsun 2 üstü 4 yazaram. Burada isə 15 vurulsun 2 üstü 2 şəklində yaza bilərəm. Burada isə bizə verir 45 vurulsun 2 üstü 11 bayt. Bizim həcmimiz kilobayt olduğuna görə bunu da kilobayta çeviririk. Kilobayta çevirəndə 2 üstü 10-a bölməliyik. 2 üstü 10-a böldükdə isə cavab da olur 90 kilobayt. Deməli, biz həcmi hesabladıq. İndi nə edirik? 1 saniyədə 2 kilobayt çap olunurdusa, 90 kilobayta yazırıq x saniyə. Burada x-i hesablayırıq tənasüb qaydasından. 90 bölünsün 2, bizə verir 45 saniyə. 45 saniyə A variantı doğru cavabdır. Yəqin ki, aydındır. Keçək növbəti sualımıza. Növbəti sualımız, daha doğrusu növbəti 2 sualımız say sistemi ilə bağlıdır. Hər hansı bir say sistemi verilib, yazılıb bizə x. Hansı say sistemi olduğunu bilmirik. Bizə də deyir ki, hesablamanın doğru olduğu ən kiçik say sistemi hansıdır? Yazırıq, deməli, 34 hansı say sistemindədir? Bilinmir. Əvvəlcə götürdək. İstənilən say sistemindən, yəni bilmirik hansı say sistemində olduğunu, istənilən say sistemindən biz onluq say sistemini gətirə bilərik. Üzərini 0-1 nömrələməklə. Yazırıq, 3 vurulsun x-ın üstü 1, 4 vurulsun x-ın üstü 0, sonra 2 vur x-ın üstü 1, 1 vur x-ın üstü 0. Bərabər də 5x üstü 1, 5x üstü 0. Bu şəkildə. İndi yazırıq. X üstü 0 hamısı 1-dir.
Yazarım 3 kız üstte c 4 üstte c 2 kız üstte c 1 beraber de 5 kız üstte c 5. Burada ise 5 kız üstte c 5 demeli. Beraber olur birbirine. 0 beraber de 0 alırım. Yani x'in istənilən qiymətində bu tənliyin həlli var. Ona görə biz qayıdıb bizim misalımızda olan ədədlərə baxırıq, simvollara. Ən böyük simvolumuz 5-dir. 5 hansı say sistemində var? Ona baxırıq. 5, 6-da, 7-də, 8-də və digər say sistemlərinin hamısında var. 4-cü sualda bizə deyir ki, hesablamanın doğru olduğu ən kiçik say sistemi. Ən kiçik desə, biz gəlib burada 6-nı götürürük, cavaba yazırıq. 6. 5-ci misalda da eyni misal verilib, bizə deyir ki, hansı say sistemində doğrudur. Burada da cavabı götürürük. 6 və ondan yuxarı. Deməli, 6-dan böyük istənilən say sistemində bu misalımızın həlli doğrudur. Sonra keçirik yenə say sisteminə aid növbəti bir sualımıza. Bu sualda deyir ki, say sistemində verilmiş bu ədədi 16-lıq say sistemində necə ifadə olunur? Deməli, biz içlik say sistemindən 16-lıq say sisteminə keçmək üçün əvvəlcə 10-luq say sisteminə, sonra isə 16-lıq say sisteminə çevirə bilərik. Lakin birbaşa keçid də mövcuddur. Bunun üçün nə edirik? Biz simvollarımızı axırdan başlayaraq 4-4 ayırırıq. Ayırandan sonra isə həmin ədədlərimizin üzərinə 8, 4, 2, 1 rəqəmlərini yazırıq. Yazaq burada. Yazdıq. Yazdıqdan sonra isə sıfırın üzərindəki ədədlərimizi silirik. Yəni, sıfır yazılanlar silsək, bir yazılanlar isə heç bir şey eləmdik. Sonra bir yazılanlar üzərindəkiləri topluyuruq. Buradakıları toplasaq 15, burada sadəcə 1, burada yenə 15, burada isə yenə 1 qalır. Bizdə 15-in qiyməti f-dir, 16-lıq say sistemində. 1 olduğu kimi qalır, f, sonra isə 1. Cavabımız f1, f1, elə yer variantı, doğru cavabdır. Sonra baxırıq 7-ci suala. 7-ci sualda deyir ki, elektron hesablama maşınlarına aid bir sualdır. Deyir, elektron hesablama maşınları element bazasına görə ardıcılıqdan sayılır. Deməli, bizim birinci nəsildə elektron lampalar. Buna yazırıq 1. İkinci nəsildə yarım keçirici diodlar və ya tranzistorlardır 2. Sonra böyük inteqral sxemlər və inteqral sxemlər var. İnteqral sxemlər 3-cü nəsil, böyük inteqral sxemlər isə 4-cü nəsilə aiddir. İndi ardıcılıqla düşsək, birinci 3, sonra 4, sonra 1, sonra isə 2. Bu hansı variantımızda var? 3, 4, 1, 2, D variantı doğru cavab. Sonra keçirik növbəti suala. Növbəti sualımızda deyir ki, informasiya nöqtələrin yerinə doğru olanları yazmalıyıq. Deyir, informasiyalar vasitəsilə qrafik şəkildə kompüterə daxil olunur. Baxsaq görürük ki, informasiyanı daxil edən skanerdir. Sonra deyir ki, yaddaşda emal olunur. Hansı yaddaşda emal olunur? İnformasiyamız register yaddaşda emal olunur. Hansı, sonra isə deyir, uzun müddət saxlanılır. Harada saxlanılır? Xarici yaddaşda. Ona görə də variantı doğrudur. Ana plata bizdə əsas kartda anakart deyirlər. İnformasiyanı daxil eləmir. Printer informasiyanı xaric edir. Prosesor daxil eləmir. Plot deyirlər. Yenə xaric edir. Ona görə də variantı doğru cavabdır. 9-cu sualda eyni sualdır burada 2 dəfə düşüb. Baxaq 10-cu suala. 10-cu sualda deyir ki, alqoritmin yerinə yetirilməsi nəticəsində y dəyişəni 20 qiymət alıb, alqoritmin yerinə yetirilməsinə qədər olan x-in qiymətini hesablamalıyıq. Deməli, alqoritmin yerinə yetirilməsi nəticə deyirsə, nəticə sondakı y-dir. Deyir, 20 qiymət almışdır. Yəni, x çıxılsın, y bərabərdir, 20 yazırıq.
Sonra isə baxırıq ki, x-a yuxarıda biz 30 çıxılsın y deyirik. X-ın bu x-ın yerinə yazırıq 30 çıxılsın y, öz y-imizi də yerinə yazırıq, bərabərdir 20. Burada biz y-i hesablasaq, cavabı alırıq 5. Y-in qiyməti əgər 5-dirsə, yəni birinci y-in qiyməti 5-dir. Nəyin üzərinə 2 gəlsə 5 eləyər, təbii ki, x-in də qiyməti bərabər olur 3-ə. Cavab Y variantı. Sonra 11-ci sualımıza baxırıq. 11-ci sualımız texnologiya ilə bağlıdır. 11-ci sualımız texnologiya ilə bağlıdır. Deyir, mausun sol düyməsi basılı vəziyyətdə olmaqla obyekti sürüşləmək hansı texnologiyadır? Maus vasitəsilə obyekti sürüşləyib, yerini dəyişirik ya da kopyasını yaradırıqsa, bu bizdə drag-and drop texnologiyasıdır. Növbəti sualımız da texnologiya ilə bağlıdır. Burada isə bizə deyir ki, əməliyyat sistemləri yeni qurğulara qoşarkən sistemin konfigurasiya fayllarının dəyişdirilməsi, driverləri avtomatik yükləmək, avtomatik sazlamaq, burada isə avtomatik sözlərinə fikir verərik. Əgər avtomatik sözləri yazılıbsa, biz plug and play texnologiyasını istifadə edirik. Deməli, əgər bizdə mouse desə, drag and drop, avtomatik avtosazlama sözlərini görsə isə plug and play-i götürürük. Sonra proqram təminatına aid bir sual. Müfəttiş tip antivirus proqramlarının əsas funksiyası nədir? Deməli, antivirusların 5 dənə növü var. Birinci variantda baxsaq, deyir ki, təhlükəli əməliyyatları nəzarət edir, təhlükəli əməliyyatları izləyir. Əgər biz bu sözü görsək, bura yazırıq filter. Filter proqramları. Əməliyyatdaşda xarici qurğularda virusun axtarışını təmin edirsə, bu detektorlardır. Virusları aşkar edib onu sağaldırsa, həkim proqramlardır. Kataloqların, proqramların sistem sahələrini, məzmununu yadda saxlayır. Cari vəziyyətlə dövrü vəziyyəti, yəni ilkin vəziyyəti müqayisə edirsə, bu müfəttişdir. Vaksinləşdirmə yolu isə bu isə immunizatorlardır. Bizdən hansı soruşurdu? Bizdən müfəttişi soruşurdu. D variantı doğru cavabdır. Digərləri verilərsə, təhlükəli əməliyyata nəzarət edən filtrdir. Əməliyyatdaş xarici qurğularda axtarırsa detektordur. Aşkar edib zərərsizləşdirən həkimdir. Müqayisə edən müfəttiş. Vaksinləşdirmə yolu isə immunizatorlardır. Növbəti sualımıza baxırıq. Deyir, interfeys faz sisteminin maksimum hansı ölçüdə disk yaratma olar? Interfeys faz sistemində 256 TB-lı disklər yaratmaq olar. Fayl sistemlərinin adını yazaq. Fayl sistemləri FAT16, FAT32 və NTFS-dir. NTFS fayl sistemi. Bu bizim fayl sistemlərimizdir. Sonra 15-ci sualda deyir ki, faylın tam yolu verilir. Burada bizə yazılmış hissə faylın tam yoludur. Deyir ki, fayl hansı kataloqda yerləşir? Əvvəlcə faylın özünü tapaq. Ən sonunda yazılmış fayldır. Deməli, kosmos.txt bizdə fayldır. Fayl hansı qovluqda, hansı kataloqda yerləşir soruşsa, özündən əvvəl şansıdsa o. Deməli, dokument adlanan qısaldılmış şəkildə dok yazılır. Həmin kataloqda yerləşir. Cavabımız bu variantı doğrudur. Baxaq növbəti sualda. Deyir ki, aşağıdakılardan hansı File Explorer proqram pəncərəsində silmiş obyektin yerini dəyişir. Yeri dəyişmək üsulu. Yerini dəyişmək cut deməkdir. Yəni, kəsib başqa bir yerə yapışdırır. Birinci, baxırıq shift düyməsini basılı saxlayıb, mouse-la sürüşləmək. Doğru cavabdır. Biz əgər shift düyməsini basılı saxlayıb sürükləsək, yerini dəyişmiş olur. İkincidə, kontekst menyudan müvafiq əmrlər. Bəli, kontekst menyudan cut, sonra isə paste eləsək, həmin obyektin yeri dəyişər. Kontrol düyməsini basılı saxlayıb, mouse-la sürükləmək. Bu, copy əmridir. Cut əmri lazımdır bizə.
Sonra alt düğmesini basılı saxlayıb sürüşləsək bizdə qısa yol yaranır. Bu da deyil. Edit menüsundan copy paste eləsək bu da yenə kopyasını yaradır. Ona görə cavab 1 və 2 bu variantı. Sonra baxaq növbəti sualına. Növbəti sual Word-ə aid bir sualdır. Düymələrlə bağlı və onlar düymələr düşür. Ona görə diqqətli olub onları öyrənməliyik. Deyir Ctrl-F funksiyası. Ctrl-F bizdə Find düyməsidir. Home tabında yerləşir, Editing, Net qrupunda. Find isə bizdə axtarışı bildirir. Sonra deyir sub pəncərəsinə keçid eləmək. Biz sub eləmək üçün, yəni print etmək üçün Ctrl-P düymələrindən istifadə edirik. 19-cu sualda deyir Ctrl-H funksiyası nədir? Ctrl-H funksiyası bizdə replace-in düyməsidir. Hər hansı bir sözü tapıb, başqa bir sözlə əvəz eləyə bilirik. 20-ci sual yenə Word-ə aid bir sualdır. Deyir Word 2019 mətn prosesində faylların alt genişlənməsi mövcud deyil. Baxaq görək, RTF mövcuddur, Docx mövcuddur. TFT mövcuddur, DOTX isə mövcuddur. DOSX isə mövcud deyil. Sonra suallarımız bitdi. Bugünkü izahlarımız bu qədər. Qeydlərinizi götürüb yadınızda saxlaya bilərsiniz. Hər birinizə uğurlar, sağ olun.